Bəli. Qubada yük avtomobilinin sürücüsünün ehtiyatsız davranması ona həyatı bahasına başa gəlib. Rayonun Mirzəmməd kəndi ərazisində 33 yaşlı Tərlan Nürəddinov idarə etdiyi yük avtomobilinin üzərindəki yükün üstünə örtmək üçün, həmin o yükün üstünü örtmək üçün avtomobilinin üstünə çıxıb və avtomobili bilməyərəkdən yüksək gərginlikli elektrik xəttinin altında saxlayıb. O avtomobilin üstünə çıxmaq istəyərkən onu elektrik cərəyanı vurub. 33 yaşlı sürücü hadisə yerindəcə dünyasını dəyişib, hazırda faktla bağlı araşdırma aparılır.